İnap Kamadasadan hər birinizə salamlar. Bugün video dərsimizin 30-cu hissəsini bir yerdə çəkirik. Bu video dərsdə biz data proqramı üzərində independent samples dediyisini hansı formada yada geçirməliyik, onu öyrənəcəyik. Vaxtırmadan keçik proqram üzərinə və bu əməliyyatların icrasıyla yaxından tanış olaq. Independent samples dediyisini həyata keçirmək üçün isə normal olaraq bizim əlimizə ilk öncə məlumat olmalıdır və biz bəlli şərtləri yoxlamalıyıq. Yadımıza salaq ki, independent samples dediyisini biz nə üçün həyata keçirdik? Independent samples dediyisini həyata keçirməyimizin əsas səbəbi burada qruplar arasındakı fərqi görməkdir. Yəni subqruplar arasındakı bir məlumat başlığımız. Yəni datamızın sayı 1-dir və qrup sayımız da 2-dir. İki qrup arasındakı fərqi görməkdir. Məsələn, sabah qrupları, axşam qrupları arasındakı imtahan balı fərqini görmək üçün biz bundan istifadə edə bilərik. Onun üçün bizə məlumat lazımdır. Məlumat üçün də fayl bölməsi example dataset seçirəm. Buradan example dataseti installed with data-ya gedirəm. Daha sonra da buradan BP white-ı use edirəm. Use etdikdən sonra o məlumat zaten ora düşəcəkdir. Daha sonra statistics bölməsinə gəlirəm. Gəldikdən sonra summarize, buradan classical test hipotez bölməsinə, t-testinə gəlirəm. Burada groups olanı seçirəm. Baxın, variables olanı yox. Groups olanı seçdikdən sonra group variable name-inə burada mən sex yazıram. Yəni ki, burada cinslər arasındakı fərqi mən görmək istəyirəmsə. Variable name hissəsinə isə BP before yazıram. Yəni bu deyək ki, bir imtahan nəticəsi və imtahan nəticəsi cinslərə görə bölgüsünü mən görmək istəyirəm. Buradan OK deyərəm. Dediyim zaman məndə belə bir göstəricilər açılacaqdır. Hansı ki, bu göstəricilər sayəsində də mən şərlərimi verməliyəm. Burada observation sayları 60-60 arasında, yəni 60-dan olmaqla 120-dir. Daha sonra mən baxıram bu hissəyə. Difference burada fərqi ifadə edir. Kişidən qadınları çıxdıqda deyir ki, H0 hipotezinə görə difference 0 olmalıdır. Yəni fərq 0 olmalıdır. 0-dır mı aralardakı fərq? Yox. Dolayısıyla mən iki tərəfli hipotezin dəyərini nə görürəm? 5-dən aşağı. İki tərəfli hipotez dəyəri 5-dən aşağı olduqda biz avtomatik necə deyirdik? Biz deyirdik ki, bəli, bu statistik olaraq əhəmiyyətli olacaq. Bu nəticəyə görə də statistik olaraq əhəmiyyətlidir. Fərq 0-dan kiçikdirmi? Təbii ki, yox. Çünki kişidən qadın çıxanda müsbət alınır, mənfi alınmır. Dolayısıyla bu statistik olaraq əhəmiyyətli deyil, amma bu bir tərəfdəki statistik olaraq əhəmiyyətli olacaqdır. Bundan sonra mən join the index hesablaya bilərəm. Biz bilirik ki, o effect size hesablayırdı. Statistics bölməsinə summarize-dən classical bölməsinə gəlirəm. Daha sonra burada effect size by the mean comparison-a gəlirəm. Daha sonra burada mən yenidən həmin şeyləri seçirəm. Before and sexy seçdikdən sonra burada Johan da report hissəsini seçirəm. Seçdikdən sonra burada OK deyərəm. Dedikdən sonra da zaten mən burada bəlli bilgiləri görmüş oluram. Johan indeksi də aydın məsələdir ki, məndə 0.5-i verir. Bu da hardasa zəif orta arasında bir göstəricini ifadə edir. Yəni ki, o qədər də yüksək səviyyəli bir effektə malik deyil. Deyə bilərsiniz ki, normallıq var idi burada. Onu necə yoxlayırdıq? Onun üçün bir məlumat əlavə edib sizə göstərə bilərəm. Open eləyirəm. Open edikdən sonra deyək ki, bizdə əlimizdə belə bir məlumat var. Statistics bölməsindən standart olaraq, yəni distribution plot sample bölməsindən Shapiro verki seçirəm. Seçdiyim zaman mən burada variable bölməsindən, indi mən bundan əmin olduğum üçün sizə göstərmək istədim ki, burada həqiqətən uyğun gəlir. Variable bölməsində belədir. Burada da repeat commands by group var. Burada ki, qruplara görə bölür də. Deyək ki, cinslərə görə bölsün. Kişi və qadın üçün ayrı-ayrılıqda hesablasın. Görsəz burada kişilər üçün perceived əmsalını burada statistik olaraq əhəmiyyətlidir. Qadınlar üçün hesabladı və gördü ki, bəli, qadınlar üçün də statistik olaraq əhəmiyyətlidir. Deyək ki, bundan sonra biz independent sample testini də hesablaya bilərik bu məlumatlar üçün. Bunlar necə eləyərik. Statistics bölməsinə gəlirəm, summarize-ə gəlirəm, classical test and hypothesis hissəni seçirəm. Seçdikdən sonra da mən burada gender seçirəm qruplara bölmək üçün. Buradan da perceived rate-i seçirəm. Seçdikdən sonra OK deyirəm. Dedikdən sonra baxıram ki, bu statistik olaraq əhəmiyyətlidir, bu da əhəmiyyətlidir, bu əhəmiyyətə deyil. Dolayısıyla iki tərəfli olaraq əhəmiyyətlidir və difference 0-dan kiçik olması üçün də əhəmiyyətlidir, çünki həqiqətən də mənfi bir göstərici ala bilərik. İndi bəzən samples test-i necə eləyirdik? Eləmək üçün classical test bölməsinə gəlirəm, effect size-i gəlirəm. Buradan yenə mən verilənlərimi daxil etməliyəm. Cins bu tərəfədir. Perceived də bu tərəfdədir. Johendensə seçəndən sonra da basıram və görürəm ki, bəli, bu göstəricidə hardasa zəif hesab olunan formada effect size-a malik olacaqdır.